Nazirlər Kabinetinin xüsusi karantin rejimi ilə bağlı əlavə tədbirlər barədə qərarına əsasən 26 iyun saat 00-dan 28 iyun saat 06:00-dək Bakı şəhərində müntəzəm sərnişin daşımaları dayandırılacaq. Bəs bu 3 gün müddətində rayonlara sərnişin daşıma fəaliyyəti necə mümkün ola biləcəkmi? Bu barədə Dövlət Avtomobil Nəqliyyatı Xidmətinin mətbuat katibi Nuridə Allahyarova deyib ki, 28 iyun saat 06:00-dan Respublikanın bütün şəhər və rayonlarında müntəzəm sərnişin daşıma xidməti icra ediləcək, avtobuslar işləyəcək. Həftə sonu, yəni 26-27 iyun tarixlərində isə yalnız şəhərlər arası və rayonlar arası marşrut xətləri fəaliyyət göstərəcək. Qeyd edək ki, Respublika ərazisində 26 iyun Silahlı Qüvvələr günü həftənin şənbə gününə təsadüf etdiyindən 28 iyun 2021-ci il tarixi də qeyri-iş günü sayılır.